Hörmətli izləyicilər, mən köhnə söhbətə qayıtmaq məcburiyyətindəyəm. Mən demişəm ki, yer kürəsində dünya miqyasında yeganə şəxsəm ki, Allahı görmüşəm və Allahla görüşmüşəm. Bildirilib ki, uzun illərdən sonra məsələn açacaq, səni dünya tanıyacaq, ona qədər məxsəriyə qoyulacaq, buna dözməlisən. Buna dözmək heç də asan deyil. Mən bu gecə səhərə qədər yorumlarda neçə min nəfərin mənə tərbiyəsiz, əxlaqsız sözlər yağdırdığını silməklə məşğul olmuşam. Onu da deyim ki, həqiqi Allah mən göydə gördüyüm idi, amma mənlə görüşə gələndə saldat cildində, çiynində də tüyəklə gəlmişdim. Məxsəriyə qoyublar, ay Allah tüyəklə gəlib, ay Allah, ova çıxıbmış, nə bilim nələr. Elə o çiynindəki tüyəklə sizləri vurubdu, xabarınız yoxdur. Hasınıza yaxınlaşıram. Şəkərim var, uşaqlığım götürülüb, ödüm götürülüb, zobum götürülüb, ximiya qəbul edirəm. Yenə deyirəm, çiynindəki tüyəklə sizləri vurub, xabarınız yoxdur. 70'i keçmişəm. Yaşım 70'i keçib. Mən hələ həkim tanımıram. Mənə dəyif dolaşan Allahdan ağır cəza alır, xabarınız yoxdur. Mənim bir videom var. Başlıq qoymuşam, cavabınız. Bir onu dinləyin, qulaq asın. Görün mənə dəyif dolaşanlar Allahdan nə tər cəza alıblar. Yenə deyirəm. O məxsəriyə qoyanlar, o tərbiyəsiz, əxlaqsız sözlər yağdıranlar, görün heç gecikmədən Allahdan cavab alacaqlar. Mənim sözüm bu qədər. Hələlik.